Prezident İlham Əliyev Braziliya prezidenti Luiz Inácio Lula da Silva'ya başsağlığı məktubu göndərib. Məktubda deyilir, São Paulo ştatında sərnişin təyyarəsinin qəzaya uğraması nəticəsində çoxsaylı insan təlafatı barədə xəbər bizi son dərəcə sarsıtdı. Bu ağır anlarda kədərinizi bölüşür, baş verən bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına dost Braziliya xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm.